bize kim baxırsa ve izləyirsə gözəl yaz günündə hamınıza xoş əhvalları ruhuya arzulayıram. Bu günləri pendirli toyuq şorbasının hazırlamasını sizinlə paylaşıb bölüşürəm. Demək ki, əvvəlcə toyuq bulyonu hazırlayıram. Əgər hazır varsa, ondan istifadə edin. Bildiyimiz kimi bulyonu hazırlayarkən artıq içərisinə dəfnə yarpağı, süd, alça turşusu varsa, yəni qurudulmuş alça varsa və yaxud gavalı ondan istifadə edirəm. İstiyot sözsüz ki. Demək ki, 200 və yaxud 300 qrama qədər təqribən toyuq filesi. Artıq bir ədəd kartofu təmizləmişəm. Əgər kartof çox xoşlayırsınızsa, çox əlavə edin. Bir balaca soğan, bir ədəd kök. Bunların hamısını kub şəklində doğrayıram. Bir alça çox yox, təqribən 50 qram düyüdən istifadə edirəm. Yumru düyü olsa daha da yaxşı olmadığı üçün mən uzun düyüdən istifadə etdim. Ona görə əvvəlcə suda isladıb saxlayıram. 100 qram holland pendiri. Əgər holland pendiri yoxdursa, o biri pendirlə əvəz edin. Heç də fərq verməz. Pendiri də sürtkəcin gözündən keçirdim. Hazır vəziyyətdə saxlayıram. Başqa bir tavada soğanı və bir də ki, markovu doğrayıb yağın içərisində, kərə yağında acı qızardıram. Toyuq ətini də doğrayıram. Əgər kənd toyuğudursa, əvvəlcədən bişirməyə qoyun. Bu günləri istifadə etdiyim toyuq əti tez bişdiyinə görə kartofu və bunların hamısını birlikdə doğrayıram. Bulyon 1 litrdir. Qızartdığım demək, soğanı və kökü içərisinə ehtiyatla əlavə edirəm. Duz əlavə edirəm. Toyuq ətini düyünü əlimlə ehtiyatla əzirəm. Və yaxud da ki, mağazalarda hazır satılır xırda düyülər, əzilmiş xırda düyülər. Sonra isə qaynadıqda üzərində kəf olur, kəfini ehtiyatla yığıram. Kartofu. Kartof pişdikdən sonra pendiri içərisinə əlavə edirəm. Qaz sobasını söndürürəm. Yəni qazanı bir kənara çəkirəm.
Demek olar ki vaxt itilmədən 15 dəqiqəyə şorbamız hazır. Yemək üçün qablara çəkib süfrəyə verirəm. Adətən üzərinə demək süd və yaxud da ki kişniş, bir də ki göz soğan deyirik. Doğrayıb əlavə edirlər. Kim necə xoşlayırsa ağız təminizə uyğun. Bugün də hazırladığım bu qədər. Sizinlə paylaşdım, bölüşdüm. Siz də bildiklərinizi mənə yazmağı belə unutmayın. Sağollaşmıram. Yenə də hərəlik deyirəm.